Neftçala rayonunun Bançı qəsəbəsində yaşayan Fazil Abbasov çox nadir rast gəlinən əl işi ilə məşğul olaraq, o palçıqdan müəyyən qatqılar əlavə etməklə divar üzərində təbiət təsvirləri, portretlər yaradır. 60 yaşlı Fazil Abbasov rayonda motosiklet ustası kimi fəaliyyət göstərsə də, heç bir rəssamlıq və memarlıq təhsili olmasa da, öz əl işləri ilə çoxların diqqətini cəlb edə bilib. Ustanın ilk əl işi həyətin divarında həkk etdiyi tovuz quşu və aşıq portretidir. Əl işlərində çatlar yaranmasın deyə palçığa əhəng və keramika yapışdırıcıları əlavə edir. Palçıq ancaq Kür çayının lilindən götürülür. Fazil Abbasovun dediyinə görə, hər bir əl işinin hazırlanması orta hesabla bir aya başa gəlir. Onun ərsəyə gətirdiyi əsərlər arasında ümumili lider Heydər Əliyev, Prezident İlham Əliyev və Süleyman Dəmirəlin də portretləri var. O, hazırladığı əl işlərini ziyarətçilərə təqdim etmək üçün muzey tikdirməyi düşünür. Bildirək ki, palçıqla boyaçılıq sənəti qədim Yunanistan və Hindistanda daha geniş yayılıb.